Rəhm eylə mənə, gəl məni tərk etmə, amandır. Öz həsrətin ilə məni incitmə, amandır. Dün mehmanım idi xəyalım bir neçə anlıq, yalvar yaxar et, nə olar, getmə, amandır. Cansız bədənim üçün havadır nəqşi üzarın, zülf içirə ucu çöhrəni gizlətmə, amandır. Küyündə ona səcdə edərsən, onu zahid, bütxanədə cansız bütə bənzətmə, amandır. Sən öz qələminlə onu ram eləyə bilsən, namik, bunu bir kimsəyə öyrətmə, amandır.